Mən biz indi hazırda City Hospitaldayıq. İskəndər Həmidovun həkiminlə, Adil müəllimlə danışırıq. Adil müəllim, son belə xəbərlər yayıldı. Dünən də siz yazmışdınız ki, vəziyyət çox ağır, kritik həddə çatıb. Vəziyyət nə yerdədir indi? Hər halda yaranmış situasiyada vəziyyət ağır kimi dəyərləndirilir. 6-cı gün Türkiyədən 2 neyrocərrah, 1 reanimatoloqun iştirakı ilə konsilium aparıldı. Və onlar vəziyyəti ağır dəyərləndirdilər. Burada hansısa cərrahi əməliyyata və yaxud da digər ölkələrə transportirovkasına ehtiyac duymadılar və müalicəni burada davam etdirməyə məsləhət gördülər. Müəyyən korrektələr oldu və o istiqamətdə müalicə davam etdirilir. Bugün baş beyninin yenidən kompüter tomoqrafiyası icra olundu. Müəyyən müsbət dinamika var, yəni o qan sızma sahələrinin, ödəm sahələrinin sorulması istiqamətində. Biz demək olar ki, onu inotrop dəstəkdən ayırmışıq, hal-hazırda təzyiqin özü saxlayır. Stabilləşmə var müəyyən qədər, amma istənilən halda bu bir aldadıcı mənzərədə ola bilər, çünki kritik bir durumdur. Hər iki beyin yarım kürəsi ciddi şəkildə zədələnir. O dünən deyirsən, informasiyada o da var idi ki, beynin bir tərəfi, həmişə bir tərəfi idi, indi ikinci tərəfdə. Orada nə baş verir? Deməli, beyin arxa hissəsində serebral arteriyalardan birində anevrizm olub, o qopub, yəni qan sızma baş verib. O, həmin ona qarşı da vazospazm reflektor olaraq baş verib və beyin çox oksigenə həssas orqan olduğu üçün orada işimiya bir tərəfdə baş verib, yəni sağ tərəfdən söhbət.